Karotchenko'nun bu sualı ermənileri dəli etdi. Rusiyalı siyasi ekspert Milli Müdafiə Jurnalının baş redaktoru Igor yenə də ermənileri özündən çıxaran paylaşım edib. Publikas xəbər verir ki, Karotchenko sosial şəbəkədə bildirib ki, Azərbaycan və Türkiyəni şeytanlaşdırmaq üçün qlobal erməni diasporu milyonlarla dolları boş yerə xərcləyib. Mən həmişə sual vermişəm, niyə dünyanın hər yerindən yəhudilər İsrailə gedirlər, onu inkişaf etdirirlər, halbuki ermənilər Ermənistanı tərk edirlər, hər il əhali azalır, Karatchenko qeyd edib. Onun bu fikirləri erməniləri dəli edib. Siyasi ekspertin məntiqli sualı qarşısında aciz qalan ermənilər onu Azərbaycanın tərəfini tutmaqda ittiham ediblər.